Herkesi salamlayıram. Önceden ənənəvi qaydaya uygun olarak herkesten xahiş edirəm ki, videonu yayıma koşulmazdan önce beğensin, paylaşsın. Kanala abone olmayan şəxslər kanala abone olsun. Bu bizim yayım için kifayet eder, vacibdir ve yayımımızın daha çok tirajlanması, kanalımızın daha çok inkişaf eləməsi için kifayet eder, vacibdir. Mən istəyirəm bugün size bir məqam hakkında məlumat verəm ve bu her şeysi, yəqin ki, ictimai siyasi meselelerle məşğul olan bir çox adamları belə deyək ki, düşündürür. Mən Eldar Həsanovun həbsi ilə bağlı sizlere bir məlumat vermək istərdim. Eldar Həsanov bir ildən artıqdır ki, həbsdədir. Onunla bağlı bu günlərdə məhkəmə prosesi başlayıb. Məhkəmə prosesində Eldar Həsanova qarşı olan əsas ittihamlar maliyyə mənimsəmələridir. Amma bu ittihamlar gülünc görünür. Ona görə bu ittihamlar gülünc görünür ki, Eldar Həsanovun özünün kifayət qədər geniş imkanları olub, geniş böyük biznes olub və hətta onun səfirliyində çalışan şəxslərdən biri bizimlə söhbət zamanı qeyd elədi ki, Eldar Həsanov hər ay işçilərinə 2000 dollar paket verirmiş ki, işçilər ehtiyaclarını qarşılasınlar və necə deyərlər, əhli yollarla pul qazanma haqqında düşünməsinlər. Öz işçilərinə şəxsi cibindən pul verən bir şəxsin səfirliyin puluna göz tikdiyini söylənməsi və deyilməsi gülüşdür. Bəs sizcə Eldar Həsanovu nəyin üstündə həbs edə bilərlər? Eldar Həsanovun özü bununla bağlı hər hansı bir məlumat açıqlamır. Yalnız məhkəmə öncəsi müraciətində qeyd eləmişdir ki, onun həbsinə səbəb olan iki yüksək rütbəli şəxs var və o hətta hədələmişdir ki, həmin şəxslərin adlarını açıqlayacaq. Amma açıqlamadığı məlumat verilmədi. Məhkəmə prosesində isə Eldar Həsanov xəstə vəziyyətdə gələrək eyni zamanda məhkəmənin qapalı keçirilməsini istəyir. Eldar Həsanovun məhkəməni qapalı keçirməyi tələb etməsinin arxasında nə durur? Eldar Həsanov sizin fikrinizə hansı dövlət sirlərini açıqlaya bilər ki, məhkəmənin qapalı keçirilməsini istəyir? Məncə, orada hər hansı bir dövlət sirri açıqlanmayacaqdır. Orada açıqlanacaq və deyiləcək sözlər Eldar Həsanovun İlham Əliyevə yalvarışları olacaqdır. Eldar Həsanov isə ictimaiyyət qarşısında özünü sındırmaq istəmir və istəyir ki, məhkəmə prosesi qapalı keçilsin. Bəs Eldar Həsanov hansı səhvi eləyib ki, sizcə o xahiş edib, yalvarıb, özünün bağışlanmasını istəyəcək? Bununla bağlı mənə daxil olan məlumata görə Eldar Həsanov həbsindən bir müddət öncə Azərbaycanın baş nazirinin keçmiş müavini və hazırda Rusiyada yaşayan Abbas Abbasovla telefon əlaqəsi saxlayıb. Abbas Abbasovun Rusiya prezidenti Vladimir Putinlə yaxın əlaqələri olduğu məlumdur. Və Abbas Abbasovla Eldar Həsanovun danışığında iddiyə görə Abbas Abbasov Eldar Həsanova ittifaq təklif edib və onların bu ittifaqı İlham Əliyevə qarşı olacaqmış və Abbas Abbasovun bu təklifinə Eldar Həsanov müsbət yanaşır. Eldar Həsanovun bu təklifə müsbət yanaşmasından bir müddət sonra isə onu Azərbaycana çağıraraq həbs ediblər. Bəzi məlumatlara görə Eldar Həsanovun bu danışığını həmin səfirlikdə olan işçilərdən biri yazıb və Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinə ötürübdür. Dövlət Təhlükəsizlik Xidməti həmin sessiyasını Azərbaycan Prezidenti İlham Əliyevə dinlətdirib və dərhal Eldar Həsanovun həbsinə qərar verilib. İndi həbsdə deyəsən mənim sonumdur deyərək qızına müraciət edən Eldar Həsanov İlham Əliyevdən onu bağışlamasını xahiş etmək istəyir və bildirmək istəyir ki, o sadəcə olaraq belə deyək ki, bir yanlışlıq edək. İlham Əliyev bunu dinləyəcəkmi və ya İlham Əliyev bu yalvarışlara inanacaqmı? Bununla bağlı mənim bir fikrim yoxdur. Çünki Eldar Həsanova qarşı bu gün hakimiyyət içində olan əsas ittihamlardan biri onun eyni zamanda vaxtilə Rüstəm İbrahimbəyovla 2013-cü ildə birlikdə olduğu ilə bağlı Azərbaycan mediasında bəzi şəxslərin tirajladığı fikirlərdir ki, 2013-cü illərdə və ya 2018-ci ildə Eldar Həsanov yenə də İlham Əliyevə qarşı müxalif qüvvələrlə bir olub. Daha doğrusu o, Rusiyanın dəstəyi ilə İlham Əliyev hakimiyyətdən gedəcəyi təqdirdə bu prosesdə iştirak etməyə razılıq veribdir. Eldar Həsanovla bağlı olan prosesin əsas əhəmiyyətli hissəsi budur. İlham Əliyev məhz buna görə Eldar Həsanova qarşı qəzəblidir
Ve bu qəzəb ne zaman soyuyacak? Bu qəzəb soyuyacak mı ümumiyyətlə? Eldar Həsənov özünü bağışlada biləcək mi? Yoxsa Eldar Həsənov özünün vəd etdiyi kimi, hansı ki o telefon danışığında deyirlər bu siyasi söhbətlər olubdur, siyasi bir liderə çevrilə biləcək bu məsələlər bir xeyli mübahisəlidir. Azərbaycan hakimiyyətinin içərisindən yalnız Əli İnsanov məhkəmə prosesi zamanı direniş göstərib və bu dirənişə görə də 14 il həbs cəzası alıb və bu gün də siyasi partiya rəhbəridir. Bəs Eldar Həsənov bu dirənişi göstərə biləcək mi? Yoxsa Eldar Həsənov həbsə gedib və qızına dediyi kimi deyəsən mənim sonumdur dediyi kimi yoxsa gözləyəcək ki nəslindən olan 61 hüquqşünasdan kimsə çıxıb onunla bağlı həqiqətin ortalığa çıxmasına, Eldar Həsənovun maxinasiyalarda iştirak etməməsinə xalqı inandıracaqdır. Axı Azərbaycan ictimaiyyəti onsuz da bilir ki Eldar Həsənovun həbsi məhz bununla bağlı deyil. Eldar Həsənovun həbsi siyasi hakimiyyət iddiası ilə bağlıdır. Azərbaycanda kimsənin məhz korrupsiyaya görə ittiham olunması və həbs olunması, Eldar Həsənov kimi bir figurun həbs olunması heç kəs üçün sir deyil. Yəni belə bir şey ola bilməz və hər kəs bilir ki, korrupsiyaya görə Azərbaycanda kiminsə həbs olunması real deyil. Azərbaycanda Eldar Həsənov kimi yüksək rütbəli şəxslərin həbsi ancaq siyasi hakimiyyət iddiasına düşmək və ya siyasi hakimiyyətə xəyanət etməklə bağlı olur. Mənim deyəcəklərim bu qədər. Təşəkkür edirəm izlədiyiniz üçün. Bəyənib paylaşmağı və abunə deyilsinizsə Time TV-yə abunə olmağı unutmayın. Hələlik sağ olun.